Bu il mən məzunam. Bu il mənim üçün çox gözəl, yadda qalan bir ildir. Bu gün burada keçən 7 illik məktəb həyatının sona çatdığı və yeni bir həyatın astanasına qədəm basdığım bir gündür. 7 il gözümün önündə su kimi axıb keçdi. Sanki bir dəftər idi məktəb illəri. Birinci sinifdə verilmişdi bizə. Eşitdiklərimi, gördüklərimi, duyduqlarımı o dəftərin beyaz səhifələrinə yazdım deyə. Bəzən gözəl hərflərlə yazdım bu dəftərə. Bəzən qaralayıb bir kənara atdım. Bəzən boş qoydum səhifələrini. Bəzən də rəngarəng boyadım. Bəzədim bütün səhifələrini. Artıq bugün o dəftərin son səhifəsinə son sözü yazmağın vaxtı gəlib çatdı. Məktəb illərinə əlvida yazaraq bağlayıram bu dəftəri. Hələ ifa etməyə başlamamışdım, ürəyimdə bu məktəbə qarşı sevgi yaranandı. Günlər, aylar keçdikcə oxumağın çox önəmli olduğunu, elmi biliklərin insan üçün əvəzsiz, dəyərli olduğunu öyrəndim və bu təhsil ocağında musiqinin sirlərini öyrənməyə çalışdım. Boşuna keçməmişdi öyrəndiyim illər, boşuna keçməmişdi yuxusuz gecələrim, boşuna keçməmişdi müəllimlərimin, valideynlərimin zəhməti. Mən bugün həm çox sevincli, həm də çox qürurluyam. Sevincliyəm ona görə ki, məktəbi bitirib məzun adını qazanıram. Qürurluyam ona görə ki, tələbəlik həyatına qədəm qoyuram. Sonda mənə fortepiyanonun sirlərini öyrədən Ülviyyə müəlliməmə, nəzəri bilikləri öyrədən Rəsmiyyə müəlliməmə, bəstəkarların həyat və yaradılığını öyrədən Samirə müəlliməmə, festivallarda, müsabiqələrdə edəcəyim ifalara görə, onların tez-tez mənim ifalarıma qulaq asması üçün xahiş etdiyim, çox hörmətli Nərgiz müəllimə və Məlahət müəlliməyə və dəyərli vaxtlarını bu məktəbdəki son çıxışıma tamaşa etməyə sərf edən bütün məni sevənlərə öz minnətdarlığımı bildirirəm. Xəbərimiz yox idi. Qəm qüssəmiz, kədərimiz bir damcı. Hələ onda sevincimiz çox idi.